televiziyanı qınayan adamlar ki var. Bunu da deyəcəm, göstər altı söhbət düşmüşkən. Bilirlər ki, mövzu olmayanda televiziya mövzusu baxılacaq sosial şəbəkədə. Dururlar. Zahar Baxşəliyev bunu elədi. Xoşqədəm Hidayət qızı bunu elədi. Elciz efirdə bunu elədi, paylaşırlar. Ay, Elcizi qınayırlar, məsələm deyirəm. Sən oturmuşsan orada, bilir ki, buna fikirlər gələcək. Eşq olsun, eşq olsun. Bax, əlimi vicdanıma qoyub deyirəm. Allah şahidimdir. Qurana and olsun, efirdə olsa belə deyəcəm. Bunlar siz publikaya işləyən mövzulardır. Yəni, sizlərdən rəy alsınlar. Allah and olsun, televiziyanı qınayan adamların sivləri əlindədir. Bax, bura da gəliblər, bura da yalvarıblar, Space-də də görüş getiriblər, mənə bir efir ver deyənlər olur. Görürlər, heç bir kanalda onlara yer yoxdur. Neyinim? Mövzu lazımdır. Televiziyamızda xəbər aparıcısı niyə belə elədi? Nə bilim, şov aparıcıları müğənniyə bunu dedi. Mövzu qalır qıraqdan, kontekstdən çıxardılar. Nədir, nədir? Mən də məhətəl qalıram ki, yəni bu tamaşaçını yəni belə aldadırlar bunlar. Kommentari yazırlar. Eşq olsun Flankəs bəy və yaxud da eşq olsun Flankəs xanım. Aldanmayın da, onların özlərinin sivləri var deyirəm. Televiziyada çalışmaq üçün yalvarışları var. Mən Nərmanı misal çəkdim Qarabağın oyununda. Deyirəm, bir həftə əvvəl iki dəfə topu vura bilmədi deyənə adamın sağından çıxıb solundan çıxdılar, gəldilər. Amma sonrakı oyunda qolu vurub mərhəliyə çatdırdı deyə adam həmin adamlara məcburi üzr istətdirdi. O 30 min, 25 min kommentari yazan adamlar ki var idi, onu təhqir edirdilər. Həmin adamlar üzr istəməklə indi efirdir də, demək olma, bilirsiniz nə çıxartdı həmin adamları. Bu dərəcədə mi deyim? Qutarın da bu söhbətləri. Ay qardaş, nə qədər mövzu var? Deyirlər qazidən danış, qazini də dəvət edirik, problemini də danışırıq. Onda sən baxmırsan axı, yardım eləmirsən axı. Bəli, baxmırlar. Sənə lazımdır ki, Əvəzxan müəllim neçə dənə arvad alıb. Bəli, tamam, müəllim... Valla da. Amin, çox üzr istəyirəm, qoy mən bunu ömrəmdə qalmasın. Yeganə televiziyadır ki, insanları qınaq obyektinə çevirir. Ona görə də insanlara sərf eləmir. Bizdə cəzasızlıqdır. Bizdə artıq böyükləri saymırlar. Böyük ailə içində deyir, 10 nəfərin içində deyir, sən bu hərəkət elədin, gərək eləməyəydin. Amma televiziya ümumi dünya üzrə tənqid eləyir də, o adamların pisliklərini üzrə çıxarır. Nəysə, keçən mövzumuza bir daha da, yəni buradan deyirik ki, aldanmayın. Yəni, o adamlar kommentari, bu qədər mövzular var, bu qədər işlər var. Həftədə bir dəfə biri çıxır, hansısa blogger, hansısa bir, belə deyək, köhnə jurnalistlərdən də deyə bilərik bunlara. Bekardır, mən nə danışım, cəmaat yazsın, eşq olsun, halaldır, bravo sənə. Bilirsiniz, onların sözümü deyim də, xayiş edirəm sözümü deyim də. Bunu demək lazımdır ki, yəni onsuz da öbürlərinə təsir eləmir, amma mənə təsir eləyir. Mən şəxsən bir daha da deyirəm, heç bir Instagram səhifələri paylaşmasın bizim verilişdən. Onsuz da paylaşanda şikayət eləyirəm, sonra mənə yalvarsınız ki, gelecek. Eləməyin. Nə də buradan heç bir mövzu götürməyin. Lazımdır. Mən özüm rəsmi TikTok hesabıma qoyuram. Götürün oradan və yaxud da YouTube-dan baxırlar. Nədir, nədir, siz orada like yığacaqsınız, kommentar yığacaqsınız deyənə bu adamların problemlərini orada gündəmə çıxarda bilmərsiniz. Mən qadağa eləmişəm. İstəyir, məşhur səhifələr var. Keçən dəfə dedim, adlar çəkdim ki, bir daha səslənirəm ki, şikayət edəcəm. Bəzən deyilər, heç eləyə bilmərsən, şikayət eləyirəm, mənə zəng eləyirlər. Qurban olum, çək də, Instagramda heç nə paylaşa bilmirəm. Paylaşma, qardaş, mənə o reytik lazım deyirlər. İstəmirəm, paylaşmayın. Kommentari də istəmirəm mən heç birindən. Yazan yazır, fikir bildirən bildirir. Ən azından yeganə verilişi dəfələrdən demişəm, nazirliklər bura canlı qoşulur. Bu mənim ən böyük uğurumdur. Ola bilirlər, şov hardadır, üzr istəyirəm, arabranlıq hardadır, qurma hardadır, reallıq hardadır. Biri deyə bilməz ki, mövzu bizdə deyilib, demişəm, bu barədə danışın, bu barədə danışın, deyilməyib, deyilməyəcək də. Bax, bu qədər. Ona görə də xahiş edirəm sizdən. O ki, televiziya mövzuları olanda like xətrinə daxil olub heç nəri yazmayın. Qoyun, onlar danışıb-danışıb yanacaq. Yəni, başqa ölkədə problemlər çoxdur. Suyundan tutmuş qazına kimi. Gedin, yazın da, gedin bir küsələr çəkin də. Nəysə, təşəkkür edirəm hər kəsə. Bu da bir...